Siyasi məhbus həyatı yaşayan satirik şair Tofiq Həsəninin anası ictimaiyyətə müraciət edib. Şairin anası Tofiq Həsəninin köməyə ehtiyacı olduğunu deyib. O, ictimaiyyət nümayəndələrindən xahiş edib ki, şairə vəkil tutulması işində onların ailəsinə kömək edilsin. Əziz balalarım, hər vaxtınız xeyir olsun. Balalıma, nanız qurban. Tofiqin sizə ehtiyacı var. Tofiqin vəkil tutmuşuq. Vəsaitə ehtiyacı var Tofiqin. Bilirəm, hamış illə ilə üz qızardırıq. Mən necə, siz də belə. Ancaq imkan dairəsində kimin mümkünü var Tofiqə hürmətlə əlin uzatsın, Tofiq üçün vəkil tutar, qoy uşağı zindandan qutarak. Tofiqin sizə ehtiyacı var. Xahiş edirəm bir anasını. Xahiş edirəm sizdən. Tofiqə əlinizi uzadın, Tofiqi zindandan qutarın. Tofiqin sizə ehtiyacı var. Mən də belə çox da əylən nənələrdən deyiləm, intası məcburiyyət qarşısında. Yine imkan dairəsindən mənə qurban. Bir təhər eləyim də. Tofiq uzundan mən qutarım. Sağ olun, çox sağ olun. Hürmət elədiniz də, eləmədiniz də sağ olun. Kimin imkanı, mümkünü var eləyər. Tofiq sizə güvənir. Tofiqin sizə ehtiyacı var. Mən sağ olun. Allah köməksin.